Да. Отсюда. Прямо. Давай. Туда и так, вот подержи. Ukrayna silahlı qüvvələrinin dəniz piyadaları briqadasının döyüşçüləri düşmən mövqeyinə hücum edib. Döyüşçülər atıcı silahlardan atəş açaraq irəliləyir. Telegram kanallarında yayılan həmin görüntüləri təqdim edirik. Давай быстрее! Быстрее, быстрее! Все, реплей. Ты больших сук ебатель. Энергетика большой ебатель. Медикамента раздаватель. Большой мотик мод относительно. Ладно, пошли. Давайте потише, ребята.